Gözəldir, nə? Nə gözəldir. Gözəlliyə baxın. Sənət əsərlərinə baxın. Mən bildim ki, bu Rövşən müəllimindir, rəssamımız. Qaxımızın fəxri, qüruru. Azərbaycanımızın gözəl rəssamı. Gözəl rəssamının vəsf eləyib gözəl bir tablo prezidentimizə, xanımı, Mehriban xanıma. Nə gözəldir. Salam əleykum. Salam, xoş gəldiniz. Elə tablolara baxırdım ki, bildim ki, Rövşən müəllim burdadır. Rövşən müəllim salam. Salam. Bu gün nə xəbər var gözəllikdir bu qədər. Ha, bugün gözəl bir tədbirdir, bayramdır. Mən də bax bu özəl dərs tədris mərkəzində rəsm müəllimi işləyirəm. Çox gözəl. Ha, şagirdlərimiz var, öz bildiklərindən Biri də mənim oğlumdur sizin şagirdiniz. Hə, əvvəlki olur ha. Nihat Niftaliyev. Nihat. hə. Çox şad Əvvəl oldum. qatda işləmişəm. Çox gözəl. Allah can sağ versin. Sağ olun. Bugün uşaqlar bayramıdır. Uşaqlara diləyiniz. Uşaqlara sülh, əmin amanlıq, can sağlığı. Allah xoşbəxt eləsin. Bütün balaları mən də təbrik eləyirəm. Can sağlığı, uzun ömür arzulayıram nəvələrə. Mən istəyərdim ki, balalarımız üçün pulumuz olsun, qoyunlar alaq kəsək. Biz sizə kursumuz adından belə bir Çox sağ olun, mən- hədiyyə verək. Təşəkkür edirəm, təşəkkür edirəm. Var olasınız. Mən bunu bilirsiniz ki, mənim xalqım da bilir, mən rüşvət sevməyən adamam. Hədiyyə aldım. Özdəki bəlkə də üçüncü, dördüncü hədiyyə olar ki, mən qəbul eləmirəm. O mənada ki, qıymıram. Ancaq öz ellərimdir deyə götürdüm, qıydım. Təşəkkür edirəm. Öz elimdən qıydım. Siz özünüzü təqdim edin. Məktəbin loqosudur bir də, onu da özə reklam. Hə, çox gözəl. Təbriklər. Təbrik edirlər. Bizim qürur verici bayraqlarımızı çəkək. Bunlar mənim şagirdlərimdir, o da onların əl işləri. Təqdim eləyirlər özlərini. Tanıyıram mən. Siz özünüzü təqdim Mən edin. Nurlan Abdullayev, özəl dərs tədris mərkəzinin təsisçisiyəm. Çox gözəl. Həm də direktoruyam. Bizdə 4 il fəaliyyət göstəririk kurs olaraq xidmətlərimiz var, abituriyent var. Sonra rəsm kurslarımız var, kompüter kurslarımız var, ondan başqa Cambridge kurslarımız var. Yəni bütün xidmətlərimiz varımız yəni. Hə, çox gözəl. Bu da bizim şahidlərimizdir, rəsm. Rövşən mənim şahidləridir rəsm üzrə. Hər kəs özünü təqdim edə bilər. Buyurun gözəl. Mən Yağmur Allahverdiyeva artıq bir neçə aydır ki, özəl dərsin dərslərinə qoşulmuşam və çox qəşəng, maraqlıdır. Mən Səba Abbaslı. Mən də Yağmur kimi bu özəl dərs tədris mərkəzindən çox razıyam. Çox gözəl. Uğurlar arzulayıram. Mən Nərgiz Əhmədova 3 aydır ki, rəsmlə məşğul oluram. Kursda müəllim çox yaxşı izah eləyir, çox yaxşı dərslər keçir, çox da yaxşı rəsmlər çəkir. Uğurlar. Mən Rübə Hətiyeva, Nurlan müəllim təşkil etdiyi kursda iştirak elədim və bu rəsm sərgisində. Çox gözəl. Hansı kəndlərdənsiz? Qalxın özündən. Qaxın özü. Siz hamınız Qaxın özündənsiz? Yox. Hə. Biz ikimiz Ləkit kəndində. İkiniz də Ləkit. Qaratala, Ləkit, Qax. Çox gözəl. Uğurlar arzulayıram. Sizin əl işləriniz var hansınızın? Hansınızın? Təqdim edin. Mənim var, mənim. Səninki budur. Sənin budur. Sonra hansı? Mənimdir. İkisi sənindir. Bəs sənin? Budur. Bir də o tərəfdə də var da, orada da var, onları göstərək. Hə, çək. Salam əleykum. Günəş düşür. Belə tutaq. Bəs bu kimindir? Murad orada oğlan. Murad istəmir, oğlandır. İgidimizdir, gələcəyimizdir. Orada da bizim şəkillərimiz var. Gözəlliyə bir baxın. Bura Qax rayonu olsa da bütöv Azərbaycandır. Eşq olsun vətənimizə, millətimizə, dövlətimizə, xalqımıza, gənclərə uğurlar arzulayırıq. Bugün bayramlarıdır balalarımızın, hamınızın bayramı mübarək olsun. Can sağ uzun ömür arzulayıram. Siz niyə özünüzü təqdim eləmirsiniz? Mən abituriyentəm, 11-ci sinif şagirdiyəm, Sahib Hüseynov adlı. 3 ildir ki, bu kursda təhsil alıram. Riyaziyyat, Azərbaycan dili, ingilis dili, bir də informatika dərslərindən bu il təhsil alıram. Bütün dərslərdən çox məmnunam. Buraxılış imtahanlarında 253 bal toplamışam. Çox gözəl uğurlar arzulayıram. Neçə nömrəli məktəbdə oxuyurdunuz? 5 nömrə təhsil alıram. Hə, təşəkkürlər edirəm müəllimlərinizə də. Salamlayırıq buradan sizin bütün müəllimlərinizi, valideynlərinizi, bütün xalqımızı, millətimizi, eşq olsun bizim millətimizə, xalqımıza, dövlətimizə. Gözəl rəssamımız, salamat qal, gedim. Sağ olun, sağ olun. Təşəkkürlər. Sağ olun, olun, uğurlar sağ olun, arzulayıram. sağ Allah olun. can sağlığı, uzun ömür versin. Sağ olun. Millətimiz, xalqımız, dövlətimiz sağ olsun. Mənim hədiyyəmi də verin. Mənim hə, qoyarsınız. Mən də kitabımı belə güllə balalara belə uzaqdan da olsa hədiyyə eləyirəm. Yerlən çək. Buyurun. Dövlət başçımızı bir də çəkim. Salam müəllim. Əsərlərinizi çəkim. Gözəl balalarım. Çək. Çəkim. Adınız, soyadınız? Rəsul Yahyazadə. Çox gözəl. Hansı kənddənsiniz? Qaxdanam. Qaxdansınız. Neçə nömrəli məktəbdə oxuyursunuz? 2 nömrəli məktəbdə. Beynəmlərdə. Hə, çox gözəl, çox gözəl. Müəllimlərinizi buradan salamlayıram. Valideynlərinizi salamlayıram. Sağ olun. Bayramlarınız mübarək. Sizdən Hər halda bayram, sağ olun. gənclərin də bayramıdır. Uşaqların bayramı olmağına baxmayaraq. Babalarımız, gözəl babalarımız, gözəl babalarımız. Allah ömür versin bütün babalara, nənələrə. Ölkə başçım, nəvələrimi səni də təbrik edirəm. Bütün balalarımızın bayramı mübarək olsun. Bütün uşaqlarımızın, nəvələrimizin bayramı mübarək olsun. Bura Qax rayonudur, sərgidir, kitab sərgisidir. Həm də əl işləri sərgilənib burada. Çox maraqlı əl işləri var. Biraz. Turaclıdan Kamran oğludur. Özü istəmir çəkim. Ona görə də buradan salam göndərilən bütün Turaclılara. Ha, şəkli var deyəsən orada. Atasının şəkli var. Bu da bunların təltifləridir. Uğurlar. Kamran nə olacaqsan böyüyəndə? Kim olacaqsan deyim də belə. Polise koyamıyorsun. Hə? Polise koyamıyorsun oraya. Bəs polislər gizlənir. Polislər xalqın içində olan nümayəndələrdir. Bizim dayağımızdır. Akademiya. Olsun da sən indidən mərd durmalısan, cəsarətli durmalısan. Yayımdan qaçırsan. Allah can sağlığı versin hamıya. Bir səmamızı çəkim Qax rayonun səmasını. Quşlar uçur. Qaxa gəzməyə gəlin. Deyir, Nizami Dühalı, Müslüm Avazlı, kilsəsi qürurlu, qalası nazlı, vurğun da gəzişib sinəsi sazlı. Dünyada heç yoxdur, heç yoxdur tayı Qaxımın. Necə də gözəldir yayı Qaxımın. Sağ olun əziz dostlar, salamat olun.